Heydər Əliyev Mərkəzinin parkında Səməni Beynəlxalq Sərgi müsabiqəsi keçirilib. Sərgidə müasir incəsənət nümunələri, baharın rəmzi olan Səməni və Novruz bayramına həsr olunan monumental əsərlər təqdim edilib. Sərginin açılış mərasimində çıxış edən xalq rəssamı, Azərbaycan Milli Elmlər Akademiyasının həqiqi üzvü, Azərbaycan Dövlət Rəssamlıq Akademiyasının rektoru Ömər İldarov burada yer alan əsərlərin rəssamların yüksək istedadından xəbər verdiyini söyləyib. Daha sonra Rəssamlıq Akademiyasının rektoru Ömər İldarov, Heydər Əliyev Mərkəzinin direktoru Anar Ələkbərov və layihənin koordinatoru Emin Məmmədov qalibləri mükafatlandırıblar. Sabit Zamanov 1-ci, Nərmin Abdullayeva 2-ci, Orxan Qarayev və Renat Verburg 3-cü yerə layiq görülüblər. Mərkəzin parkında Azərbaycan və digər ölkələrdən olan rəssam və heykəltaraşların 20-yədək əsəri nümayiş etdirilir. Sərgiyə giriş sərbəstdir. Xəyalə Məmmədova, Şakir Qurbanov, Nail Babayev, Azartac.